konsepsiyası xarici ölkələrin də böyük maraq göstərdiyi ən unikal proyektlərimizdən biridir. Bu dəfə verilişimizi DOST xidmətlərinə həzr etmişik. Hazırda biz içəridə DOST agentliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Departamentinin müdiri Şahin Əliyev gözləyir. Hoş gördük. Salam, hoş gelmişsiniz. Teşekkür ederim. Bugün en büyük DOST mərkəzlərindən birinde görüşürük. Bəli. 4 sayılı DOST mərkəzində. İstəyirik ki, bir sizlə birgə mərkəzi gəzək, tanış olaq daha yaxından. Çox gözəl, bir daha hoş gəlmişsiniz. Bu mərkəzdə də digər DOST mərkəzlərində olduğu kimi sosial müdafiə, sosial təminat sayəsində, məşğulluq sayəsində xidmətlər göstərilir. Ümumilikdə göstərdiyimiz xidmətlərin sayı 154-dür və indiyə kimi DOST xidmətlərinin başladığı bu müddət ərzində artıq 1 milyon 150 minə yaxın vətəndaşa xidmət göstərmişik. Böyük rəqəmdir, kifayət qədər. Çox böyük rəqəmdir və bizi ən çox sevindirən bu rəqəmin böyük olmağı deyil, ən çox sevindirən odur ki, bizim göstərdiyimiz xidmətlərdən vətəndaşlarımızın məmnunluq səviyyəsi 98%-dən yuxarıdır. Biz əgər DOST xidmətlərinə başladığımız İlk vaxtlar bu məmnunluq səviyyəsi 96% idisə, artıq bu faiz 98% yüksəlib və bu onu deməyə əsas verir ki, təkmilləşmə işləri daimi gedir, dayanmayıb və biz daim xidmətlərimizin daha da keyfiyyətinin yüksəldilməsi istiqamətində işlər aparırıq və bu öz nəticəsini göstərir. Və nəzərə almalıyıq ki, bu göstəricilər 3 ilin göstəricisidir və çox qısa bir zamandır. Bəli, DOST agentliyinin yaranması haqqında dövlət başçısının sərəncamı, Prezident İlham Əliyevin sərəncamı 2018-ci il avqustun 9-unda verilib və artıq 2019-cu il mayın 9-undan biz bilavasitə vətəndaşlara DOST xidmətlərini göstərməyə başlamışdıq və ilk DOST mərkəzimiz, 1 sayılı Bakı DOST mərkəzi açılıb və bu müddət ərzində artıq dediyim kimi 1 milyon 150 min vətəndaşa xidmət göstərmişik. Bu DOST konsepsiyanın yaranması artıq yəqin sizin də bildiyiniz kimi birinci vitse-prezident Mehriban xanım Əliyevanın təşəbbüsüdür və bu konsepsiyanın yaranmasında məqsəd, ümumiyyətlə DOST agentliyinin, DOST mərkəzlərinin yaranmasında məqsəd odur ki, dövlətimizin vətəndaşlara göstərdiyi sosial xidmətlərin keyfiyyəti yüksəldirsin. Bu xidmətlərdə nəzakətlilik prinsipi, şəffaflıq prinsipi və operativlik prinsipinə üstünlük verilsin. Bu məqsədlə də bir pəncərə prinsipi tətbiq edilir bizim bütün DOST mərkəzlərində və xidmətlərin ümumi sayı isə 154-dür. 154 xidmət, təsəvvür edin ki, bir mərkəzdə, bir məkanda göstərilir. Yəni, vətəndaşlar bu və ya digər xidmətdən istifadə etmək üçün müxtəlif ünvanlara, onların getməsinə, müxtəlif sənədləri toplamasına, vaxt itkisinə yol verilmir, buna ehtiyac yoxdur. Onlar bu DOST mərkəzlərinə gələrək, eyni məkanda çox qısa müddətdə DOST xidmətlərindən yararlana bilərlər. DOST mərkəzlərində vətəndaş məmnunluğu önəmli amil olduğu üçün daim onlar arasında sorğu keçirilir. Hətta bu proses bir neçə mərhələdə aparılır. Xidmət masalarını yaxınlaşdıqda mən sizə göstərəcəm. İlk növbədə təbii ki, vətəndaşın xidmət aldığı masada həmin sosial agentin, ona xidmət göstərən sosial agentin nə dərəcədə keyfiyyətli xidmət göstərməsini ölçmək üçün onların yanında artıq xüsusi planşet qoyulub və vətəndaş xidməti aldıqdan sonra ayağa durarkən orada həmin sosial agentin xidmət göstərməsini qiymətləndirir. Müxtəlif dərəcələr var. Əla, yaxşı, çox yaxşı. Bax, bu kriteriyalar üzrə və bundan başqa artıq xidməti alıb bizim mərkəzimizi tərk eləyəndə bizim könüllülərimiz var. Yəqin ki, siz gördünüz içəri girəndə onlar da xüsusi planşetlə. Hər zaman biz onlar qarşıdır. Bəli, xüsusi planşetlə könüllülər onlara yaxınlaşırlar və xidmətlərdə nə dərəcədə məmnun qaldıqlarını onlardan soruşurlar və bunlar qeyd edilir və onların bu və ya digər rəy və təklifləri mütləq qeydə alınır və sonra bu məlumatlar hamısı analiz edilir, bir yerə toplanır. Bizim xüsusi bu istiqamətə çalışan əməkdaşlarımız bu məlumatları analiz edirlər və hər hansı bir nəticəyə gəlirlər. Əgər hər hansı bir sahədə, hər hansı bir xidmətlə bağlı, hər hansı bir problem varsa, bu problem ciddi şəkildə araşdırılır və onun qısa müddət ərzində aradan qaldırılması yolları tətbiq edilir.
biz artık xidmət masasına yaxınlaşmışıq. Gəlin sizə bir qədər əvvəl haqqında danışdığım o qiymətləndirmə planşeti haqqında məlumat verim. Bax burada gördüyünüz kimi bizim vətəndaşımız yerində xidmət alır. Salam, hoş gəlmişsiniz Dost Agentliyinə. Və haqqında danışdığım bax bu planşet budur. Yəqin ki sizə artıq məlumat veriblər xidmətdən sonra. Əgər bu xidmətlərdən razı və yaxud narazı qalmışsınızsa, bax burada bildirə bilərsiniz öz rəyinizi. Burada bir neçə kriteriyalar var ki, bu üzrə öz xidmətlərdən nə dərəcədə razı qaldığınızı göstərə bilərsiniz. Mənə maraqlıdır, hansını seçəcəksiniz? Hələ ki fikirləşirəm, deyim mən. Hələ xidmət bitməyib. Xidmət bitəndən sonra artıq yəqin ki müəyyən rəy formalaşacaq. Birinci dəfə də o zaman gəlirsiniz. Bəli, bəli. Yaxşı, nə ilə bağlı müraciət etmisiniz? İşsizliklə bağlı. Aha, məşğulluqla bağlı yaxınlaşmışsınız. Lap yaxşı, inşallah yaxşı olar. İnşallah. Mən orada 1-2-3 dəfə olmuşam burada. Yüksək səviyyəli, yüksək mədəniyyətli, yüksək professionallıq, operativlik. Nə, camada nə lazımdır elə bu? Əla. Siz hansı rayonda yaşayırsınız? Hansı rayon qeyd edirsiniz? Bu rayonda, Nariman rayonda. Elə ancaq gələndə də bu dost mərkəzinə gəlir. Ha, gələrəm bura ancaq da. Elə çox yüksək səviyyədə qulluq edirlər. Bugün nə ilə bağlı gəlmişsiniz? Bugün pensiyanın spravkasını götürürəm. Mənə arayış lazımdır. Pensiya nə qədər alıram və salam onu. Həmin arayışı bugün verəcəksiniz? Bəli, 5 dəqiqə. Verə biləcəksiniz? Bəli, 5 dəqiqə. Mən dedim də, yüksək operativ, mədəniyyətli, özü yüksək professionallıq. Mən görürəm də, bilirəm də. Ayla. Sosial agentimizdən razısınız? Çox, olduqca. Olduqca. Nə bağlı müraciət etmişdiniz? Mənə lazım idi arayış, pensiya, məlumat pensiya barədədir. Mən Fransız pasolsiyə səfirliyə bunu aparmalıyam. Qonaq gedirəm Qalanciyaya, ona görə bu arayış mənə lazımdır. Birinci dəfədir gəlirsiniz? Yox, gəlmişəm bura, lazım olanda gəlirik bura, hə, çox razıyıq, çox yaxşıdır. Rahatdır xidmətlər? Çox rahatdır, çox yaxşıdır, çox razıyıq. Necədir xidmətlər bura? Əla, yüksək səviyyədə, hələ ki razıyıq. İşimiz yaxşı alınsa... Hələ xidmət görməmsiniz? Yox, yox, işimiz yaxşı alınsa, laf olacaq, super. Nə ilə bağlı müraciət eləmək üçün gəldiniz? Elə əlillik pensiyası ilə bağlı. Siz harada yaşayırsınız ümumiyyətlə, hansı rayon qeydiyyatısınız? Biz Nizami rayon qeydiyyatında. Amma rahatlıqdan bu rayon gələ bilirsiniz. Bəli, bəli, çox rahat. Xidmət məmnunluğunun yüksək olmasında dost könüllülərinin xüsusi rolu var. Çünki vətəndaş qapıdan içəri girdiyi andan bəri onu könüllü qarşılayır, növbə alınmasında ona könüllü yardım edir, həmçinin hansı pəncərəyə yönləndirilməlidirsə bunu da könüllü dostlarımız edir. Bununla yanaşı onların hər birinin vətəndaşla ünsiyyət bacarı olmalıdır. Ona görə də könüllülər fəaliyyətə cəlb olunmamışdan öncə bu keyfiyyətləri mütləq şəkildə nəzərə alınır. Qeyd edir ki, onların fəaliyyəti tək bununla yekunlaşmır. Bizdə bilirsiniz ki, özünün xidmət masaları da var ki, müəyyən məsələlərlə bağlı vətəndaşlar həmin xidmət masalarından istifadə edirlər. Məsələn, ünvanın dövlət sosial yardımının alınması ilə bağlı vətəndaş özü müraciət etməlidir, özü doldurmalıdır bu blankları həmin elektron şəkildə və burada əgər hər hansı bir çətinlik varsa, həmin könüllülərimiz onlara kömək edirlər, müxtəlif ərizələrin doldurulmasına kömək edirlər və həmçinin də artıq dediyim kimi, artıq xidməti almış, xidmətdən istifadə etmiş vətəndaşlarımız mərkəzi tərk edərkən onlardan sorğu aparırlar və onların bu xidmətlərdən nə dərəcədə razı qaldıqlarını soruşurlar. Siz bayaq qeyd etdiniz ki, könüllülər üçün səhv etmirəmsə xüsusi bir otaq var. Bəlkə qalxıq bir ora baxaq? Bəli, qalxıq orada baxaq, orada daha ətraflı danışırız. Danışdıq. Yeri gəlmişkən, indi hal-hazırda 5 dost mərkəzi artıq fəaliyyət göstərir. Bu mərkəzlərdən 4-ü Bakıdadır, biri isə Abşeron rayonundadır. Bakıda 4 dost mərkəzi olsa da biz artıq bütün Bakı əhalisini xidmət göstəririk və bütün Bakı əhalisi əhatə olunub dost xidmətləri ilə və onu da deyim ki, biz xidmətlərə başlayarkən əgər qeydiyyata bağlıydısa bu və ya digər mərkəzə müraciət etmək artıq qeydiyyatdan asılı olmayaraq Bakı sakinləri istənilən dost mərkəzinə yaxınlaşıb, ən rahat, ən yaxın dost mərkəzi hansısa o mərkəzə yaxınlaşıb bizim xidmətlərimizdən istifadə edə bilərlər. Və tezliklə artıq son tamamlama işləri gedir. Bizim 5-ci mərkəzimiz, Bakıda 5-ci mərkəzimizdə açılışı artıq hazırdır, bugünlərdə olmalıdır. Bundan sonra isə bizim növbəti dost mərkəzlərimiz var və biz bu
Bakıdakı 5-ci mərkəzlə başlayın. Demək olar ki, tam dost mərkəzlə əhatə edirik. Harada olacaq Şahin müəllim? Xətai rayonunda. İnşallah. Xətai rayonunda növbəti və Bakıda sonuncu dost mərkəzimiz olacaq. Sonra isə regionlara çıxırıq. Regionlarda növbəti ilk növbədə olan mərkəzimiz Bərdə rayonundakı mərkəzdir və işğaldan azad edilmiş ərazilərimiz təbii ki, bizi gözləyir və artıq ilk mərkəzimiz Zəngilanda Ağalı kəndində smart tipli dost smart dost layihəsi tətbiq edilib və orada artıq bizim ilk məntəqəmiz dost məntəqəsi var və növbədə Bərdə şəhərində olacaq və təbii ki, Şuşa şəhərində bizim Şuşamızda dost mərkəzi növbəti ilin əvvəllərində mütləq istifadə veriləcək. Bizim bu mərkəzimizdə könüllü dostlarımızın xüsusi otaqları da var ki, bu otaqlarda onlar müxtəlif tədbirləri, müxtəlif iclaslarını və qiymətləndirməni həyata keçirirlər. Bax, bu otaqda indi hal-hazırda könüllülər oturublar. Gəlin bir maraqlanaq, görək neynirlər onlar orada. Salam. Biz sizə mane olmarıq ki, səkkür deyək. Aha, gəlin buyurun. Salam. Salam, hoş gəlmişsiniz. Sağ olun. Səyyara xanım bizim 4 saylı dost mərkəzində könüllülər üzrə məsul şəxsimizdir və o indi hal-hazırda, bax, burada könüllülər nəyə məşğuldurlar, o barədə məlumat verə bilər. Biz hazırda hansı prosesə şahidlik edirik? Könüllərimiz kəylik fəaliyyətin sonunda qiymətləndirmə aparılır. Bunlardan biri də könüllərin bilik bacarıqlarının yoxlanılması istiqaməti üzrə test imtihanıdır. Burada dost fəaliyyətin istiqaməti üzrə dünya görüşü, qanunvericilik və könüllü fəaliyyəti üzrə olan test imtihanıdır. İndi bu qiymətləndirməni uğurla keçən və keçməyənləri nələr gözləyir? Tək bir qiymətləndirmə deyil, müxtəlif istiqamətlər üzrə meyarlarımız var. Kateqoriyalar A, B, C üzrədir sertifikatlar və könüllərimiz, yəni demək olar ki, 99% sertifikatla tərtif olunurlar. Bu sertifikatın bəs keçərliliyi nədir? Gələcək karyeralarında bu sertifikat vacib bir sənəddir. Gələcəkdə işə düzələrkən digər sertifikatlarla yanaşı bu sertifikatı da təqdim edə bilərlər. Bu onlar üçün bir üstünlükdür. Qiymətləndirmə imtahanı artıq yekunlaşdı. Görək necə keçib. Dostlar, necə keçdi? Əla, yaxşı keçdi. Yaxşı nəyə deyirik, yəni? Yəni, bilik və bacarıqlarımızın yoxlanılmasına görə keçirilən bu imtihana görə, yəni, məncə çox rahat keçdi. Öyrəndiklərimizə əsasən o quruldu həmin testlər. Yəni, həqiqətən rahat idi, yaxşı idi. A, yoxsa B, C gözləyirik? A gözləyirəm. A gözləyirəm. Bəli. İdealıyıq. Lap yaxşı. 2 aydır buradasınız da, doğrudur. Bəli, bəli, 2 aydır buradayıq. Gələcəkdə harada işləmək istəyirik? Gələcəkdə fikirləşirəm inşallah ki, sosial sahədə işləmək üçün, yəni bu sertifikat mənə lazım olacaq. Ayrı təhsiliniz var? Bəli, bəli. Hal-hazırda magistr təhsili alıram. Bəli, yaxşı. Sizin adınız, soyadınız? Şahsuvar Əliyev. Aha, Şahsuvar Əliyev. Necə keçdi? Normal, yaxşı. Yəni, nə öyrənmişdiksə 2 ay ərzində onlardan düşmüşdü. Rahat cavablandıra bildiniz yoxsa? Hə, çox rahat. Yəni... Test elə tərtib olunmuşdu ki, 2 ay ərzində öyrəndiklərimiz və dünya görüşü var idi. Dünya görüşü də ki, normal, yəni yaxşı, normaldan da yaxşı. 2 ayın sonudur da artıq sizin könüllü fəaliyyətiniz bununla yekunlaşacaq, düzdürmü? Peşman olmadınız ki, 2 ayın boşuna hədər getdi, yoxsa mən 2 ay qazandım? Yox, qətiyyən peşman olmadım, çünki həm yeniliklər qazandım, həm dostlar qazandım, həm də ki, şəxsi keyfiyyətlərimə də çox böyük təsir göstərdi. Bu 2 ay müddətində. Gələcəkdə özünüz harada görürüz? Dosta. Sosial agent. Bəli. Növbəti, belə deyək də, verilişimizdə inşallah sizi sosial agent kimi görərik. Orada sizdən müsahibə alarıq. Arzu və ümid edirəm. Sağ olun, mən arzu edirəm ki, olar. Alo, salam, qurbanlı Minarə, buyurun. Salam, özünüzü təqdim edin, zəhmət olmasa. Ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət eləmişdiniz siz. Ərizə sizin adınız adı, xanım. Onu da qeyd eləyək ki, çağrı mərkəzi 142-də 4 saylı Bakı dost mərkəzində yerləşir. Bax, burada 2-ci mərtəbədə demək olar ki, hamısı demək olar ki, çağrı mərkəzinin ixtiyarındadır. Bax, buradakı otaqlarda onlarla sosial agentlər
Hər gün minlərlə zəngi cavablandırırlar. Yalnız bircə faktı demək istəyirəm, nəzərinizə çatdırmaq istəyirəm. Yalnız bu il, bu ilin əvvəlindən bu günə kimi Çağrı Mərkəzi 1 milyon 230 min vətəndaşın zəngini cavablandırıb. Təsəvvür edirsiniz, hansı həcmdə zənglər daxil olur Çağrı Mərkəzinə və bu mərkəzdə, Çağrı Mərkəzində çalışan bizim əməkdaşlarımız hər gün nə qədər insanın suallarına cavablandırırlar, nə qədər insana kömək edirlər. Bax, bu otaqda, bu həmin Çağrı Mərkəzinin otaqlarından biridir, yalnız biridir. Burada bir neçə belə otaq var və indi burada həmin xidmət prosesi gedir. Sadəcə olaraq içəri girmək istəmirəm, çünki bəlkə operatorumuz səslən, daxil olsun içəri. Yalnız operator daxil olsun və çünki səslə mane ola bilərik biz onlara. Biz söhbətimizi burada davam etdirə bilərik. Çağrı Mərkəzinin əsas işi təbii ki, vətəndaşların suallarını cavablandırmaqdır, vətəndaşlara xidmət göstərməkdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin vətəndaşlara yönəli bütün xidmətləri üzrə sualları bizim Çağrı Mərkəzinin əməkdaşlarına ünvanlamaq olar və onlar bu sualları cavablandırmağa hazırdırlar. Və bu Çağrı Mərkəzinin bir xüsusiyyəti də var ki, yalnız yəni, vətəndaşın suallarını cavablandırmırlar. Bizim üçün həm də keyfiyyətin ölçülməsi üçün əlavə bir meyardır. Çünki bax, bizim buradakı əməkdaşlarımız vətəndaşlara xidmət göstərdikdən sonra onların da bu xidmətlərdən nə dərəcədə razı qalmadığını öyrənirlər və bu da bu məlumatlar toplanır və bizim ümumi xidmətlərimizin keyfiyyətinin ölçülməsində əlavə bir meyar olur. Şahin müəllim, digər otaqlarla tanış ola bilərik? Əlbəttə, buyurun, digər otaqlar. Bu tərəfə keçməliyik. Buyurun. Bəli, artıq dediyim kimi Çağrı Mərkəzi, demək olar ki, bütün ikinci mərtəbədəki otaqlarda Çağrı Mərkəzinin əməkdaşları otururlar. Burada müxtəlif şöbələr var və budur artıq Çağrı Mərkəzinin baş koordinatorunu görürük, Bəxtiyar müəllim görürük. Əgər hər hansı bir sualınız varsa, Bəxtiyar müəllimin özünə ünvanlaya bilərsiniz. Salam Bəxtiyar müəllim. Hoş gördük. Hoş gördük. Çox sağ olun, minnətdarım. Real TV Çağrı Mərkəzi ilə maraqlanır və yəqin ki, onların da sizə sualı var. Buyurun. Sizə sualımız olacaq, amma mən istərdim ki, bəlkə də siz də bizlə birgə gələsiniz, bir otağa daxil olaq. Buyurun. 4 xidmət zalından biridir. Hansı ki, birbaşa cavablandırmanı təmin edirik. Vətəndaşlardan daxil olan. Biz mane olmamaq üçün qapıdan ancaq baxacağıq. Vətəndaşlar zəng vurur, vətəndaşın kimliyi müəyyən olunandan sonra vətəndaşın sualı dinlənilir və suala dərhal cavablandırılır. Dərhal cavablandırılması mümkün olmayanda da kərcüzarlıq qaydasında vətəndaşın müraciəti aidiyyatı struktur vahidinə göndərilir. Gündəlik təxminən 6700-ə yaxın zəng cavablandırılır. Bəli, orta günlük zəng. Bəli, bəli, bəli. Orta günlük cavablandırdığımız zənglərin sayı təxminən 6700-dür. Zənglərə cavab verə biləcək operator sayı nə qədərdir? Hal-hazırda 70-ə yaxın operator danışır birbaşa əlaqədə. Bundan başqa iki əlavə şöbəmiz də var, hansı ki, xidmətin keyfiyyətinə nəzarət edilən, xidmətin təşkilini nəzarət edilən şöbə var. Bir də cavablandırma qəbul edilən müraciətlərlə iş şöbəmiz var. Paralel olaraq onlayn chat bölməmiz var, orada daxil olan müraciətlər cavablandırılır. Günlük ümumilikdə əks əlaqə ilə onlayn çatla bərabər təxminən 7000 zəng, biraz da artıq zəng cavablandırılır gün ərzində. Bütün müraciətlərin 99%-dən artıq yerində cavablandırılır dərhal. Çox az bir qismi gərcəllik qaydasına göndərilir. Onlar da vətəndaş müraciətinə baxılması qaydasına uyğun olaraq araşdırılır və rəsmi cavab verilir. Təkcə Bakı şəhəri üzrə, yoxsa ümumiyyətlə Respublika üzrə? Ümumi Respublika üzrə xidmət göstəririk. Bütün Respublika bölgələrdən və böyük şəhərlərdən və Bakı şəhəri üzrə xidmətimizi davam etdiririk bu qədər. Uğurlar arz edirik. Sağ olun, Allah şəhəri. Çox sağ olun, minnətdarım. Dost mərkəzlərinin tabiliyində həmçinin vahid əlaqələndirmə mərkəzləri də fəaliyyət göstərir. Bu mərkəzlərdə sırf şəhid ailələrinin üzvləri, müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçular və əlilliyi müəyyən edilmiş şəxslərə əmək, məşğulluq, sosial müdafiə, tibbi sosial ekspertiza və reabilitasiya, müalicə, müayinə və s. üzrə xidmətlər təqdim edilir. Bu mərkəzlərdə 53 qurum üzrə 26 istiqamətdə xidmətlər bir pəncərədən operativ və şəffaf
vətəndaş məmnunluğu prinsip əsasında göstərilir. Həmin qurumların sırasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Müdafiə Nazirliyi, Səhiyyə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və 48 rayon icra hakimiyyəti daxildir. Hazırda 11 vahid əlaqələndirmə mərkəzi fəaliyyət göstərir. İndiyədək bu mərkəzlərdə 59 minədək şəxsə xidmət göstərilib. Şahin müəllim, xidmətlərdən yararlanmaq üçün yalnız dost mərkəzlərinə gəlmək lazımdır, yoxsa? Xeyr, dost xidmətlərindən yararlanmaq üçün çağrı mərkəzi 142-yə müraciət eləmək olar. Artıq biz orada olduq, siz orada xidmət prosesini gördünüz və həmçinin də bizim elektron xidmətlərimiz də var ki, bir çox xidmətləri biz elektron şəkildə vətəndaşlara təklif edirik və eyni zamanda bir maraqlı bir xəbəri də sizin nəzərinizi çatırım ki, bizim Dost Agentliyi hal-hazırda Virtual Dost proqramı üzərində işləyir və biz tezliklə yaxın gələcəkdə Virtual Dost proqramını vətəndaşlara təqdim edəcəyik. Bu proqramın mahiyyəti nədir? Deməli, Virtual Dost proqramından yararlanmaq üçün bir smartfonun, planşetin, kompüterin olması bəs eləyir, tətbiq olacaq. Və bu tətbiqi öz telefonuna yükləyən hər bir vətəndaş ölkənin istənilən məkanından dost xidmətlərindən yararlana biləcək. Bu virtual dost proqramı vasitəsilə, bu tətbiq vasitəsilə bizim sosial agentlərlə əlaqə yaradılacaq və onlar öz problemlərini deyəcəklər və bizim sosial agentlərimiz də həmin vətəndaşa maksimum köməkli göstərəcək. Bu proqram istifadə verildikdən sonra artıq dost xidmətlərinin, indi hal-hazırda göstərilən xidmətlərin 90%-dən çoxunu biz məhz bu virtual məkanda göstərə biləcəyik. Bu, bizim əsas məqsədlərimizdən biridir ki, çünki dost agentliyinin yaranmasının, dost mərkəzlərinin yaranmasının əsas məqsədi vətəndaşlara sosial sahədə xidmətləri maksimum rahat şəkildə təqdim etməkdir və güman edirik ki, bundan rahat bir xidmət ola bilməz ki, hər bir insan evdən, işdən, istənilən olduğu yerdən dost xidmətlərindən yararlana bilsin. Bax, gördüyünüz bu məkan, bu gözəl, rahat şərait vətəndaşlarımız üçün yaradılıb. Əsas məqsəd odur ki, vətəndaşlarımız bu xidmətlərdən maksimum rahat şəkildə yararlansınlar. Və bir məsələyə də toxunmaq istəyirəm ki, bizim cənab prezident İlham Əliyev Dost Mərkəzinin açılışında bir ifadə işlətdi ki, dost mərkəzləri müasir Azərbaycanın simasını əks etdirir. İstənilən vətəndaş dost mərkəzlərinə yaxınlaşıb bizim xidmətlərimizdən yararlana bilər. Uğurlar arz edirik. Hər zaman dostcasına qalın. Təşəkkür edirəm ətraflı məlumat üçün. Minnətlərim. Çox sağ olun. Biz sizə təşəkkür edirik ki, gəlirsiniz və bizim xidmətlərimizi işıqlandırırsınız. Bizim haqqımızda vətəndaşlarımıza məlumat verirsiniz. Çox sağ olun. Çox sağ olun. Bütün bu danışdıqlarımızın hər bir vətəndaşlara rahat xidmətlərin göstərilməsi üçündür. Prezident İlham Əliyevin də dediyi kimi, doğrudan da Dost Azərbaycanın bir brendidir. Salamat qalın.